Salam kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dekabrın 10-una keçən gecə Ermənistanın Tavuş rayonunun sərhəddə yerləşən Berdavan kəndində Azərbaycanlı saxlanılıb. Yerli sakinlərin sözlərinə görə o, səhər tezdən kənd çörəkxanası yaxınlığında görülüb. Saxlanılan şəxs Ermənistanın Milli Təhlükəsizlik Xidmətinə təhvil verilib. Ermənistanın Dövlət Təhlükəsizliyi Xidməti sərhədi qanunsuz keçmə faktı ilə bağlı cinayət açıldığını bildirib. Saxlanılan şəxsin adı hələlik məlum deyil. Ermənistanın Dövlət Təhlükəsizliyi Xidmətindən bildiriblər ki, dövlət sərhədini qanunsuz keçmə ilə bağlı Azərbaycan vətəndaşına cinayət açılıb. Azərbaycan tərəfi hələlik bu faktla bağlı şərh verməyib. Qeyd edək ki, Berdivan kəndi Azərbaycanın Qazax rayonunun Kəmərli kəndi ilə həmsərhəddir. Prezident İlham Əliyev hərbi vəziyyətin ləğv edilməsi haqda fərman imzalayıb. Sənədə əsasən hərbi vəziyyət elan edilməsi haqda Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 27 dekabr tarixli 1166 nömrəli fərmanı ilə Azərbaycan Respublikasının bütün ərazisində elan edilmiş hərbi vəziyyət 2020-ci il 12 dekabr saat 00:00-dan ləğv edilir. Human Rights Watch Azərbaycan və Ermənistan arasında olan müharibə ilə bağlı hesabat hazırlayıb. Hesabatda deyilib ki, aparılan araşdırma zamanı Ermənistan silahlı birləşmələrinin Azərbaycandakı mülki əhalinin yaşadığı ərazilərə ballistik raketlər, top mərmiləri və iri çaplı silahlardan 11 dəfə zərbə endirib. Sənəddə təşkilatın Ağdam, Bərdə, Füzuli, Gəncə, Göranboy, Naftalan və Tərtərdəki şəhər, qəsəbə, kəndlərə erməni hərbi qüvvələri tərəfindən endirilən hücumların araşdırıldığı deyilir. Bildirilib ki, belə hücumlar zamanı mülki şəxslər öldürülüb və mülki obyektlər dağıdılıb. Hesabatda qeyd edilib ki, oktyabrın 4-ü və 17-si arası Gəncəyə edilən hücumlar 32 mülki şəxsin ölümünə səbəb olub. Bu hücumlarda idarə olunmayan Smerç artilleriya raketləri və Skud B ballistik raketlərindən istifadə olunub. Sənəddə həmçinin Azərbaycan Baş Prokurorluğunun rəsmi məlumatına istinad edilib. Bildirilib ki, silahlı münaqişə vaxtı 98 mülki şəxs həlak olub, 414 nəfər yaralanıb, 3000-dən çox ev və 100 yaşayış binası dağıdılıb və ya ciddi zərər görüb. Müdafiə Nazirliyi Ağdam rayonunun Pəprəvənd kəndindən video görüntülər yayıb. Həmin görüntüləri sizə təqdim edirik. Dekabrın 10-unda Azərbaycan Respublikası Hökuməti və Türkiyə Respublikası Hökuməti arasında qarşılıqlı olaraq vizadan azad etmə haqda 25 fevral 2020-ci il tarixində Bakı şəhərində imzalanmış sazişə dəyişikliklər edilməsi haqda Azərbaycan Respublikası Hökuməti və Türkiyə Respublikası Hökuməti arasında bir sayılı protokol imzalanıb. Protokolu hər iki ölkənin Xarici İşlər Nazirləri imzalayıb. Azərbaycan Xarici İşlər Nazirliyindən verilən məlumata görə bu ilin 25 fevralında imzalanmış sazişə əsasən iki ölkənin ümumvətəndaş pasportlarına malik vətəndaşları vizasız səfər edə və ölkə ərazisində 90 gün vizasız qala bilərdi. Sazişə əlavə olaraq imzalanmış protokol qüvvəyə mindikdən sonra iki ölkə vətəndaşları artıq şəxsiyyət vəsiqəsi və digər sərhəd keçmə sənədləri ilə vizasız səfər edə və 90 gün vizasız qala biləcəklər. Bu qayda yalnız Türkiyə ilə Azərbaycan arasında birbaşa səfər edən iki ölkə vətəndaşlarına münasibətdə tətbiq olunacaq. Türkiyə və Azərbaycan ərazisi vasitəsilə üçüncü ölkələrə səfər etmək istəyən vətəndaşlar pasportdan istifadə edəcəklər. Azərbaycan Respublikası öz tarixində ilk dəfə şəxsiyyət vəsiqəsinin sərhəd keçmə sənədi kimi istifadə olunması üçün müqavilə imzalayıb deyə Xarici İşlər Nazirliyindən bildiriblər. Tərəflər habelə saxta sərhəd keçmə sənədlərindən istifadənin qarşısının alınması məqsədi ilə əməkdaşlıq etməyə qərar veriblər. Bu isə iki ölkənin sərhəd təhlükəsizliyi gücləndirilməsi sahəsində yeni imkanlar yaradacaq.
Azərbaycan və Türkiyə prezidentlərinin dekabrın 10-da Ermənistanın ünvanına sülh təklifi yer alan çağırışları Yerevanda qəbul edilməyib. Belə ki, İlham Əliyev və Rəcəb Tayyib Ərdoğanın Bakıda keçirilən brifinqdə verdiyi bəyanatlardan bir neçə saat sonra Ermənistan Başnazirinin mətbuat katibi Maniya Qaborkyan bu çağırışları təxribat xarakterli çağırış adlandırıb. Belə ki, İlham Əliyevin müasir Ermənistanın azərbaycanlıların əsrlər boyunca yaşadıqları tarixi torpaqları olması haqda sözləri Yerevanda regional sabitliyə və sülhə təhdid kimi qiymətləndirilib. Sad, Əliyevin Azərbaycanın Qarabağ problemini hərbi yolla həll etməsi haqda iddiaları bir daha müharibənin və güc tətbiqinin təşəbbüskarlarının kim olduğunu və kimin regionu gələcəkdə də sabitliyin pozulması və fəlakətlər yolundan aparmağa çalışdığını göstərir. Bu bəyanatlar Arsaq ermənilərinə qarşı yeni soyqırımın qarşısının alınması vasitəsi olaraq Arsaq ermənilərinin öz müqəddəratını təyin etmək hüququnun beynəlxalq səviyyədə tanınmasının prioritet olduğunu göstərir. Bu bəyanatlar 9 noyabr tarixli üçtərəfli bəyanatın məğzinə və müddəalarına ziddi erməni xalqı ilə təhdid mövqeyindən danışmaq töhmətə layiqdir və Cənubi Qafqazda uzun müddətli sabitliyə gətirib çıxara bilməz. Həmçinin Türkiyə prezidentinin erməni soyqırımının memarlarını, gənc türk ideoloqlarını tərifləməsini də şiddətlə qınayırıq. Bu cür təzahürlər Türkiyənin regionda sülh və sabitliyinin bərqərar edilməsinə yardım etməyə hazır olması haqda bəyanatlarını şübhə altına qoyur deyə Gevorkyan bildirib. Xatırladaq ki, İlham Əliyev Zəfər paradından sonra keçirilən brifinqdə bildirib ki, regionda yeni əməkdaşlıq platforması yaradılmalıdır. Rəcəb Tayyib Ərdoğan İlham Əliyevin ideyasını dəstəkləyib, Ermənistanı müharibənin nəticələrindən dərs çıxartmağa çağırıb və bildirib ki, onların Ermənistan xalqına heç bir kini yoxdur. Problem Ermənistan hakimiyyəti ilədir. Türkiyə prezidenti Ermənistanla sərhədin açılmasının mümkünlüyündə şərh edib. O deyib ki, Yerevan Ankaraya qarşı müsbət addımlar atarsa, Türkiyə sərhədləri açacaq. O, sərhədləri əbədi olaraq bağlamaq fikrinin olmadığını deyib. Gürcüstan hökuməti tam tərkibdə istifa verdi. Bu andan etibarən hökumət başçısı və nazirlər kabineti icra edici kimi fəaliyyət göstərməyəcək. Konstitusiyaya görə Gürcüstan parlamentinin yeni hökuməti təsdiqləmək üçün 2 həftə vaxtı var. Bu mümkün olmasa, prezident qanunverici orqanı buraxacaq və erkən parlament seçkiləri təyin ediləcək. İlkin məlumatlara görə hakim Gürcü Arzusu Demokratik Gürcüstan Partiyası baş nazir vəzifəsinə 2019-cu ilin sentyabrından Nazirlər Kabinetinə rəhbərlik edən Georgi Qaxariyanın namizədliyini yenidən irəli sürmək niyyətindədir. Koronavirusun təsbit edilməsində artıq itlərdən də istifadə olunacaq. Belə ki, Fransada aparılan araşdırmalar koronavirusa yoluxmanın təlim görmüş itlərin kömək ilə aşkar edilməsinin mümkün olduğunu göstərib. Artıq ilkin sınaqlar başlanılıb. Fransa və Livanda COVID-19-a yoluxmuş xəstələrdən tər nümunələri götürülüb. Bu nümunələr yoluxmayan insanların tər nümunələri ilə qarşılaşdırılıb. Bundan sonra təlim görmüş xüsusi itlər qoxu yolu ilə virusa yoluxmuş insanlardan götürülmüş nümunələri ayrıt etməyə başlayıb. Sınaqlarda uğurlu nəticə 75-99% arasında dəyişib. Araşdırmanın detalları və nəticələri barədə nüfuslu PLOS One elmi jurnalında məqalə dərc olunub. Bakı Apellyasiya Məhkəməsində Mişli rayon icra hakimiyyətinin sabiq başçısı William Hacıyev barəsində həbs qəti imkan tədbiri müddətinin uzadılması ilə bağlı məhkəmə qərarından verdiyi şikayətə baxılıb. Hakim Həsən Əhmədovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərar əsasən William Hacıyevin şikayəti təmin edilməyib. Bir müddət əvvəl Səbail rayon məhkəməsində William Hacıyevin həbs müddəti 3 ay uzadılmışdı. Xatırladaq ki, Mişli rayon icra hakimiyyətinin başçısı William Hacıyevin icra hakimiyyətin sərəncamında olan vəsaitlərin sosial yardım adı altında bir hissəsini ələ keçirilməsini, eləcə də ölkə ərazisində xüsusi karantin rejiminin tələblərinin pozulması ilə sərbəst hərəkət etmək üçün bəzi vətəndaşlara saxta arayışların verilməsini tapşırmasına vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə mənimsənilən pul vəsaitlərini sahibliyində olan yaşayış evində qəbul etməsinə əsaslı şübhələr müəyyən olunmuşdu. 2020-ci il
mayın 5-də məhkəmənin qərarı əsasında Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən William Hacıyevin xidməti və yaşadığı ünvanlarda əməliyyat istintaq tədbirləri həyata keçirilmişdir. Müvafiq ünvanlarda keçirilmiş baxış zamanı William Hacıyevin rayon icra hakimiyyətinin baş mühasibi Cəmil Müsayev və başqaları vasitəsilə qəbul etdiyi bu vəsaitlərin məbləğinə dair müxtəlif qeydlər, ha belə ayrı-ayrı valyutalarda xüsusi qaydada qablaşdırılan, saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülmüşdür. Rusiyada Qaraçay Çərkəz Respublikasının Federal Təhlükəsizlik Xidmətinin yaxınlığında partlayış baş verib. Məlumata görə kamikadze özünü partladıb, iki nəfər isə yaralanıb. Yaralardan biri təhlükəsizlik zabiti, biri isə mülki şəxs olub. Ərazi mühasirəyə alınıb hazırda əməliyyat və istintaq xidmətləri hadisə yerində işləyir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.